Mən inanıram ki, Putin öz imzasına hürmet edecek ve axara kadar üstünde duracak. Rusya sülh məramlı qüvvələr də vaxtında çıxacaq oradan və erməni separatçılar deyilən dəstələr onların çıxacaq. Və ya da ki, məhv olacaq Azərbaycan ordusu tərəfindən. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindi, qonağım isə Azərbaycan Liberal Demokrat Partiyasının sədri Fuad Əliyevdir. Fuad bəylə ölkənin ictimai, siyasi və sosial həyatını dəyərləndirməyə çalışacaq. Fuad bəy, xoş gördük sizi. Fuad Bey, bugün herkesi bir sualla rahat edir. Bildiğimiz kimi sabah sentyabrın ikisinde kondarma rejim Qarabağda dırnaq arası deyək müstəqilliyinin 30 illiyini qeyd etməyə hazırlaşır. Siz necə düşünürsünüz? Azərbaycan hökuməti buna imkan verəcək mi? Yəni, herkesi narahat edəcək bu sualdır ki, hökumət bunun qarşılığında hansı addımlar atacaq? Bəli, bu hamımızı narahat edir. Bu çox ağırlı bir məsələdir. Çünki 44 gün müharibədən sonra, vətən müharibəsindən sonra biz demək olar ki, Qarabağı azad etmişik və orada bugün Rusiya sülh məramlı qüvvələrin müvəqqəti bir yerdə, yerləşdiyi yerdə separatçılar hələ qalıb və 10 noyabr razılaşmaya görə onlar deməli, oranı tərk etməli idilər. Təəssüf ki, Rusiya sülh məramlı qüvvələr deməli, bu onlara aid olan mandata aid olan deməli, bu sülh məramlı deməli, bu separatçılar oradan köçürmürlər, yəni çıxarmırlar. Əksinə, biz görürük ki, deməli, yeni qüvvələr gətirirlər, yeni ona dəstək verirlər. Amma yadınızda isə 9 may ərəfəsində deməli, orada parad keçirilməli idi. Və Azərbaycan ictimaiyyəti də ayağa qalxdı və öz etirazını bildirəndən sonra 9 may paradı keçirilmədi. Mən hesab edirəm ki, sabahki siz deyilən bu qondarma Respublikanın, bu qondarma bir belə qurumun müstəqilliyini qeyd etmək, yəqin ki, haradasa fikirləşir ki, bu qabağını alacaq Azərbaycan hökuməti. Bundan qabağı da siz bilirsiniz ki, Azərbaycan Rabitə Nazirliyi, səhv etməsə, İnformasiya və Rabitə Nazirliyi orada işlənilən bu mobil telefonları əlaqəni kəsdi, və s. Yəni, bunlar yəni hamısı bu təsir edəcək və dünən də əldə etdiyimiz məlumata görə Ermənistandan güya qonaqlar da gedib iştirak etməli idilər. O mətbuata gedən məlumata görə güya onlara deməli, icazə verilməyib ora gedməyib. İndi görəyiz, mən haradasa belə inanıram ki, bunun qarşısına alınacaq və onlar sabah ki, bu nəzərə tutulan qondarma tədbiri keçirilməyəcək. Qarşısı alınması üçün hökumətin real addımlarını görürsünüzmü bu günlərdə? Qarşıda, mən yenə dedim, bundan qabaq dedim ki, rabitə mobil, siz əlaqələri pozdurlar, bağladılar. Digər tərəfdən mən yenə dedim, haradasa, bilirsiniz bu, haradasa bizim antiterror əməliyyatların başlanmasını gözləyirəm. Çünki müharibədən sonra onlara imkan verilmişdi ki, deməli, onlar Azərbaycanı ələsini tərk etsinlər. Orada qalanlar artıq separatçı qüvvələrdir və biz antiterror əməliyyatlərə başlamalıyıq. Və bundan qabaq da bu il ərzində siz görmüşsünüz ki, bir neçə qrup erməni bu separatçı qrupları deməli, həbs olunmuşdu. 16 nəfər, 20 nəfər belə qruplar olmuşdu, onlar həbs etmişdi. Amma mən hesab edirəm ki, tam onlardan azad olunmaq üçün biz antiterror əməliyyatlara başlamalıyıq. Çünki Rusiya sülh məramlı qüvvələrə aid olan məsələ, yəni ki, onları çıxartmalıdırlar bizim ərazimizdən, onlar etmirlər. Açıqda bunu görürük ki, əksinə orada yeni qüvvələr gətirirlər. Ona görə biz Azərbaycan, deməli, belə deyək, bunu əsas götürərək antiterror əməliyyatlara başlamalıyıq. Rusiya dediğiniz kimi yeni qüvvələr gətirirsə Qarabağa, bu halda Ermənistana dəstək olacaq sözsüz ki. Azərbaycan bu vəziyyətdə situasiyayı necə tənzimləməlidir?
Burada ben yine de qeyd etmek istedim ki, ben sizin kanalınıza da bu sayede bir neçə dəfə qeyd etmişdim ki, bu razılaşmada Putin'in imzası var. Ve bu razılaşmada yazılıb ki, Ermənistan silahlı qüvvələri oradan çıxarılır, orada olan siparişçilər çıxır vs. Rusiyada məlum məsələdir ki, Erməniperest qüvvələr çoxdur, mətbuatda da, hakimiyyətin daxilində də. Yəni ki, onlar çalışırlar ki, bu razılaşma pozulsun və Azərbaycan-Rusiya münasibətləri, sözsüz ki, bu razılaşma pozulandan sonra münasibətlər pozulacaq. Amma mən orada Putin'in imzasını əsas götürüb deyirəm ki, bütün bunlar hamısı həyata keçəcək. Yəni ki, orada razılaşmada nə, 10 noyabr razılaşmanı mən nəzərdə tutmuşam. Üzr istəyirəm, Putin imzasına dediyiniz kimi hörmət edirmi? Yəni ancaq indiki vəziyyət onu deməyə əsas vermir. Çünki Rusiya sülh məramları dediyim kimi siz özünüz də qeyd etdiniz, Ermənistanı müdafiə edir. Mən də onu qeyd edirəm ki, yəni ki, bu Putin imzası var. Putin öz imzasına hörmət edir. Amma hakimiyyət daxilində olan qüvvələr, Erməniperest qüvvələr, mətbuat, Erməniperest mətbuatı buna imkan vermir. Yəni ki, belə silahlar göndərilir. Misal üçün, hakimiyyət daxilində Lavrovun öz bəzi çıxışları olub ki, yəni ki, erməni dəstək verib çıxışlar da. Amma mən inanıram ki, Putin öz imzasına hörmət edəcək və axıra qədər üstündə duracaq. Yəni ki, nə, həmin o mənada ki, Rusiya sülh məramlı qüvvələr də vaxtında çıxacaq oradan və erməni siparatçılar deyilən bu, belə deyək də, o 2-3 dəstələr olan çıxacaq. Və ya da ki, məhv olacaq Azərbaycan ordusu tərəfindən. Amma Fuad bəy, Putinin bildiyimiz kimi diyaları böyükdür. Keçmiş SSR-ni bərpə etmək niyyətində olan bir adamdır. Onun dilindən hətta bir müddət əvvəl Jirinovski də bu cür sərsəm ifadələr işlətdi. Bu Qarabağ münaqişəsini Putinin sizin dediyiniz kimi bitirməsinə imkan verəcəkmi o diyaları ki, bu münaqişə həqiqətən də sona çatsın? Açığı Putinin SSR-in, keçmiş SSR-in ittifaqının bərpası ilə bağlı və ya da ki, yeni bir ittifaqın yaranması ilə bağlı mən açığı eşitləmişəm. Amma bəli, Rusiyanın daxilində belə bir siyasətçilər var. Hansı ki, o keçmişlə yaşayırlar, keçmiş imperiya fikirlərini yaşayırlar. Və hər dəfə belə bəyanatlar səsləndirirlər. Rusiya bugün, baxın, Afqanistanda nə baş verir? Amma özür istəyirəm, sözünüzü kəstim. Putin dəfələrlə bu cür iddialarla SSR-nin məhv olmasından təəssüfləndiyini qeyd edib. İmperiya arzusunda olduğunu həmişə... Yox, təəssüf edə bilər, amma ki, yeni bərpa etmək və ya da yeni hansı bir ittifak yaradır. KTMT çərçivəsində, Avrasiya İttifaqı çərçivəsində bu ölkələri bir yerdə görmək istəyir, öz nəzarətində görmək istəyir. İndi o Avrasiya İttifaqına əgər biz gəliriksə, Avrasiya İttifaqı MDB də var. Yəni ki, hələ ki, MDB də mövcuddur bir təşkilat kimi. Yəni ki, o demək deyir ki, yəni ki, Rusiya bunu keçmiş SSR İttifaqı kimi yaradıb və bugün də həmin MDB ölkələr ora səmimi belə deyə də öz xoşu ilə üzv olublar. Azərbaycan da ora üzv olub. Yəni ki, vaxtı ilə Heydər Əliyev hakimiyyət dövründə ora üzv qəbul olub. Amma keçmiş SSR-i belə deyə ki, Moskva mərkəz olsun, Moskva belə deyə bütün respublikaları idarə etsin. Belə bir, yəni ki, belə bir fikirlər mənə rast gəlməyib. Amma yenə deyirəm, orada qüvvələr var, hansı ki, bu keçmişlə yaşayırlar, keçmişlə. İndi Afqanistanın mən misalcını çəkmək istəyirdim. Görürsünüz ki, artıq Rusiya öz sərhədləri Qazaxıstan, Özbekistan və digər ölkələr tərəfində yox, yüzləndirmir. Əksinə, Qazaxıstan, Afqanistan, Özbekistan, Afqanistan. Əksinə, Rusiya Qazaxıstanla sərhədi daha yüzləndirir. Yəni ki, ki, Afqan Afqanistandan gələn bu qaçqınlar Rusiya gəlməsindən. Yəni, ola bilər indi kimlərsə Rusiyada bunu, amma konkret olaraq əgər Putinlə söhbət gedirsə, mən onun belə fikirlərinə rast gəlməyəm. Fuad bəy, bugün ölkəmiz üçün narahat verici bir günlər yaşanır. Siz də, hər kəs də bu günləri yaşayıb koronavirusla bağlı. Bax, ölkədə bu pandemiyanın turyan etdiyi bir məqamda olan narahat verici məqamlarla bağlı sizin də fikirlərinizi bölüşməyinizi istərdim.
Yəqin ki, izləmişsiniz. Dünən sosial şəbəkədə hansısa parkinqaların birində növbə gözləməyə səbiri çatmayan bir şəxs pəncərələri vurub sındırıb. Bugün verilən qərarlar, atılan addımlar pandemi ilə bağlı sözsüz ki, sizi qane edirmi? Yox. İnci, mən onu qeyd etmək istəyirəm ki, təbib bir təşkilat olaraq görək vətəndaşlara yalan deməkdir. Yəni ki, bu pandemiya başlayanda və sonraki vaksinasiya deyilən bir mərhələ keçəndən sonra görək deyilir ki, ki vaksinasiya mütləqdir. Yəni, hamı olacaq vaksinasiya. Amma təbib nə deyirdi? Təbib deyirdi ki, könüllüdür. Kim istəyər, yəni ki, birinci olan bəyanatları belə olmuşdur. Kim istəyər, gedir vaksinasiya edir. Bu da vətəndaşlarda elə bir ki, bir arxayınçılıq yaranmışdır ki, əgər kim istəyər, könüllüdürsə, mən istəmirəm, tutaq ki, belə deyək. Amma getdikcə, vaxt getdikcə, təbib qərar verir ki, yox, mütləqdir. Olmaz axı vətəndaşla belə oynanmaq. Olmaz. Sən bilirdin ki, bu mütləq olacaq. Çünki bizə bu pandemiya xaricdən gəlib. Yəni, bizdə yaranmayıb ki, bu. Bizə gəlməyə də bir vaxt gedir, də bir ay, iki ay gedir. Onlar artıq o keçirlər. Onlar hamını, misal üçün, İsrail'i misal kimi çəksəm, İsrail'də mütləq olub hamını. Uşaqdan tutulmuş qocaya qədər hamısının vaksinasiya olmuşdur. Biz siz axı dünyada gedən prosesləri izləməlisiniz. Siz axı deyirsiniz ki, biz bəli, digər ölkələrdə nə baş verir, biz sonra burada tətbiq edirik. İndi deyirlər ki, mütləqdir. Elə bunu əvvəldən deyərdim ki, belə növbələr durmasınlar. Adam əsəbləşir axı. Yəni ki, bu isti vaxtında növbələrə durulur. Bilinmir ki, bu xəstədir, yaxud sağlamdır. Bəlkə elə həmin o xəstə olan bir şəxs, sağlam insanları, bir 100 nəfər bu növbədə duranlar, hamısı ondan xəstələnir. Axı, bunlar hamısı, baxın, misal üçün, asad xidməti. Misal üçün, növbə götürürsən, onlayn növbəsi götürürdün, misal üçün, bu pandemiyadır, keçənir. Və növbən gələndə sən keçirdin, deməli, asad xidməti, deməli, bu idarəyə, öz işini görürdün. Çox normal bir iş qaydası tətbiq etmişdilər. Yəni ki, orada bir, belə deyək, sıxlıq yox idi. Yəni ki, adamlar gedib normal öz işlərini görürdülər. İndi, bax, poliklinikada nələr baş verir? Digər xəstəxanalarda, elə özü başqa xəstəxanada götürək. Sonra deyirlər ki, bu toylara görə çoxalıb və yaxud da ki, başqa şeyə görə çoxalıb. Biz pandemiyadan bu, deməli, vaksinasiyadan qabaq deyiriz ki, 60% əhalində 60% vaksinasiya olsa, deməli, artıq biz normaldır, biz qalib gəlirik koronavirusa. Məndə olan məlumata görə 6 milyon yarım artıq vaksinasiya olunub. Niyə onda yenidə siz məcbur edirsiniz cəmaatı? Niyə bu cür bu faktlarla manipulyasiya edərək insanların hisslərlə oynayırlar, sizin də dediyiniz kimi yalan deyirlər? Biz mən də onu deyirəm də, niyə yalan danışırız? Bunu açıq şəkildə deyərik ki, vaksinasiya mütləqdir. İnsanlar da rahat, belə növbəsiz, belə normal, vaxtı-vaxtı gedib həmin vaksinasiya edərdir. Yəni ki, bundan qabaq qoymamışdır ki, 65-dən, 60-dan yuxarı olur, sonra 50-dən yuxarı, sonra belə də, yəni ki, yaşları qoyuruz və deməli, insanlar gedib normal şəkildə vaksinasiya edirlər. Elə əvvəldən deyərdiniz ki, könüllü deyil, mütləqdir bu. Yavaşlar, məhrəli-məhrəli hamısının vaksinasiya olunardı. İndi də sabahdan, ya bugündən artıq. Bugündən. Bugündən artıq, deməli, COVID pasport tələb olunur. Böyük marketlərə girmək olmaz, başqa idarələrə girmək olmaz. Rahat niyə cəmaatı incidirsiniz? Elə bunu rahat insanlar vaxtında edərdir bu peyvəndi. Bugündə normal hamıda COVID pasportda olardı. İndiki mərhələdə bu mollara, restoranlara, kafelərə girən COVID pasportu olmayan şəxslər yox, obyekt yəsi cərmələnəcək. Bunlar korrupsiyalar sizcə nə dərəcə yol açacaq? Ümumiyyətlə, mən hesab edirəm ki, əgər deməli bu COVID pasport tətbiq olunubsa və kimsə keçib həmin bu deyək ki, yerlərə, bu ictimai yerlərə, mən hesab edirəm ki, təkcə bu obyektin yiyəsi yox, elə vətəndaş özü cərimələnməlidir. Yəni ki, vətəndaş artıq qanundur bu. Yəni ki, mütləqdir vaksinasiya. Yəni, gedib vaksinasiya etməlidir. Vətəndaş deyirsiniz cərimələnməlidir. Siz bilirsinizmi ki, ölkədə nə qədər İnsan işsizdir, heç o cərməni ödəməyə qadir deyil. Onda geçsin vaksinasiya eləsin də.
Sizin özünüz bayaq dediniz ki, vaksinasiya demədilər ki, məcburdur. İndiki halda da vaksinsiz qalan insanlar var. Növbəyə çatabilir miyim? Yəni ki, artıq bu qanuna minir də. Artıq qanuna minir. Mən dedim ki, təbib, yəni ki, bundan qabaq dediyimiz sözləri, təbib görə yalan danışmıyordu. Vaxtında deyirdi ki, bu sərbəst deyil, vaksinasiya qabulu. Mütləqdir. Bu qoydu qıra, bu təbibin səhifidir. Amma artıq qanuna minib də, qanuna minib ki, pasport olmalıdır, COVID pasportu. Ya bu qanuna qarşı biz çıxmayacaq ki. Çıxmayacaq sözsüz, amma vətəndaşlar üçün bir müddət süre lazımdır ki, vaksinasiyadan keçsin. O başqa məsələ, o başqa məsələ indi o bu tutaq ki, sentyabrın birindən yox. Vaxtı heç olmasın. O başqa məsələ, biz bu məsələni qaldırmalıyıq, vətəndaşlar öz etirazını bildirməlidir. Sizin kanal, mən, başqaları, bəli, bunu deməliyik ki, bir müddət keçirmək lazımdır, o başqa məsələ. Amma artıq bu qanundur. Mən onu deyirəm ki, bu qanundursa, deməli, bu olmalıdır. Çünki mən də onun tərəfdarıyam ki, qanuna qəbul olunubsa, qanuna kənar keçmək olmaz. Yəni, qanun işləməlidir. Amma təkcə obyektin sahibi cərimələnməlidir. Yəni ki, başqa adamlar da cərimələnməlidir. Yəni ki, ora gələn. Bəlkə həqiqətən də bu adam, misal üçün, mən vaksinasiya olmamışam, misal üçün deyək, xəstəyəm, COVID daşıyıcıyam və gedirəm ictimai yerə və orada başqaları da xəstələndirəm. Onu bildirəm ki, yəni ki, əgər qanun qəbul olunsa, bu mütləq olmalıdır. Amma bəli, siz deyən kimi ona razıyam. Yəni ki, ictimaiyyət, mətbuat və digər deməli, İnsanlar, vətəndaşlar məsələni qaldırıb ki, sentyabrın birindən yox, oktyabrın birindən bunu qüvvəyə minsin. Çünki, ümumiyyətlə, poliklinikalar sıxlıq var, digər həstəxanalarda sıxlıq var. Bugünkü vəziyyətdə, Fuad bəy, bax, bu pandemiya bir yandan işsizlik yaradı. Ondan əvvəl də ümumiyyətlə işsizlik var idi. İnsanların sosial durumu çox ağırdı. Yəqin sosial şəbəkədə izləyirsiniz, nə qədər qazi işsizliklə bağlı şikayət edir, yaşaya bilmədiklərini qeyd edirlər. Bax, bugün hükumətin sosial siyasətini necə dəyərləndirirsiniz? Bu sosial siyasətdən razı qalmaq olar mı sizcə? Yox, təbii ki, yox. Mən qazilərlə bağlı, şəhidlərlə bağlı, ümumiyyətlə bu bizim həm Qarabağı azad edən insanlarla bağlı, ümumiyyətlə biraz yardımları daha da çox olmasını arzulayıram. Baxın, Azərbaycan neftinin qiyməti artıq 72 dollardır. Avropada qazın qiyməti artıq 600 dollara satılır. Yəni ki, biz bir dövlət olaraq külli miqdarda deməli, vəsait gəlir bizə. Və bu vəsaitləri mən hesab edirəm ki, kifayət qədərdir ki, biz qazilərə, şəhid ailələrə deməli, o yardımları daha da çoxaldaq. Yəni ki, 200 yox, 400 misal üçün olsun. Sözsüz ki, onlar, qazilərimiz bugün Qarabağdan qayıdıb, bir sağlam adam iş tapa bilmir, belə deyəyim. O ki, qalıb qazilərimizə. Və ona görə də onlara haradasa bir müddət bu yardımları çox atmaq lazımdır ki, pandemiya dövrünü nə vaxt qurtaracaq inşallah, olmayacaq. Ki, onlar heç olmasa bu dövrü yaşaya bilsinlər. Bu suiqəstlər olmasın, ailələr dağılmasın. Yəni, kütləvi şəkildə statistika baxırsan, ailələr dağılır. Niyə görə? Çünki işsizliyidir, yəni, yenidirəm, ailə başçısı çörək pulu gətirə bilmir, tapa bilmir, ailə dolandıra bilmir. Ona görə bu qazilərlə bağlı, şəhidlərlə bağlı mütləq hökumət bu deməli, yardımları çoxalmalıdır, pensiyalar çoxalmalıdır, təkcə onlar da yox, yəni, pensiyalar da çox azdır və yenidirəm. Bu neftin qiymətindən, qalxmanın qiymətindən, qazın qiymətindən bu, belə deyək də, indiki dövrdə görürsünüz ki, binalar tikilir bu idarələr üçün, nazirliklər üçün. Onları dayandırmaq lazımdır. Yəni ki, Milli Bankın da binasını tikdirməyi dayandırmaq lazımdır. 500 yarım milyardlıq layihədir. Əksinə var, belə sosial yardımlara daha da çox olmalıdır və o gələn pullardır ki, gəlirlər. Biz belə deyək, belə bir sahələrə yönətməliyik ki, oradan gəlir gəlsin. Yəni, misal üçün, başqa sahələrə və yaxud da ki, başqa valyutaya.
İndi ama biz əksinə görürük ki, yenə də nazirliklər özləri üçün binalar tikilir. Lazımı oldu olmadı yeni maşınlar, avtomobillər alırlar, bahalı bir avtomobillər alırlar. Baxın, Mədəniyyət Nazirliyinin bir neçəsini həbs etdilər. İndi orada 200 nəfəri pulları qaytarırlar. 5 milyon biri qaytarır, o 2 milyon qaytarır. Və yaxud da digər saxlanılan icra başçıları vs. Soruşmaq lazımdır ki, sən yaxşı qaytardın bu 5 milyonu. Fakt, axı, sənin korrupsiya, o rüşvət, xorluq bu vaxtında el etdiyin bu faktlar qalır axı. İndi deyirlər ki, 5 milyon qaytarıb onu azad etsinlər. Niyə? Belə çıxır ki, onda vəzifədə oturub, yeyib dağılmaq büdcəni, harası pulları saxlamaq xaricdə, hansı bir iş açmaq orada. Sonra deyir ki, 5 milyon lazım, 5 milyon qaytarım da. Ya azadlığa çıxsın. Ya həbs olunmalıdır. Ona iş verilməlidir. Pulları qaytarmalıdır, o sözsüz qaytarmalıdır. O başqa söhbət yoxdur burada. Amma gedib orada həbs cəzasını verilməlidir. Fuad Bey... Onun belə hərəkətdə belə pullar hamısı səpələnir bu ciblərdə olur. Neftin qiyməti qalxır. Bundan qabaq yazılarda neftin qiyməti qalxmışdı 100 dollara. Tamam, burada sevinirdi, yollar göyə tikilirdi. Ziya Məmmədov yol tikmişdi, beton yolu deyiləndi. Heç bir il keçmədi, yol dağıldı. Çünki hamısı cibə getmişdi, ciblərə getmişdi. Fuad bəy, qeyd etdiyiniz kimi bu ölkədə məmurların korrupsiya sxemi var. Ancaq buna rəğmən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi xeyli sayıdə insanın pensiyasını kəsibdir. Ötən ilin müvafiq dövrü ilə 6 ay ilə müqayisədə səhv etməmsə 22 min insanın pensiyasını kəsiblər. Bu, belə deyək, hökumət məmurların taladığı bu pulları görmür. Bu, çox ağır durumda yaşayan pensiyonerlərinin pulunun kəsilməsi nə deməkdir yaxşı bu halda? Hətta onlar deyirlər ki, bu vaxtı ilə pensiya alan bu qrup, ikinci, birinci, üçüncü qrup alan vətəndaşları hansılar ki, ləv edirlər qrupu. Deyirlər ki, onlar cinayət açılmalıdır ki, onlar pulu qaytarsınlar. Mən deyirəm, ay qardaş, o niyə qaytarmalıdır? Onu axı məmur idi, baxın. Bu məmur pul götürüb də. Siz niyə o yazıb bu, tutaq ki, vaxtı ilə indi qrup almışdı, ikinci, birinci qrup alan vətəndaşlıqla yapışmışsınız. Axı o məmur axı onu imkan yaradıb ki, o pulu götürüb. O məmurlar birinci cəzalandırmalıdır. Məmur görə buna imkan verməyirdi. Nə qədər saxta, belə deyək. İndi saxta olanları ifşa etmirlər. Belə deyək, invalidləri hansılar ki, həqiqədən də ona qrup verilməlidir, bu invalid qrupu verilməlidir, onları ləhv edirlər. Bəziləri deyirlər ki, biz sizə bir dənə protez veririk, sən artıq da ki, birinci qrup, ikinci qrup, birinci qrupsan. O protezin iş düzəlmir axı. Protezin iş düzəlmir axı. Bu invaliddir da, bu yazıq neynəsin? Yəni ki, görürsün, yəni ki, burada bu sosial müdafiə fondu manipulyasiya edir. Ki, bir dənə bir protez verir, deyir ki, artıq sən bu qrup deyilsin, başqa qrupsan və ya da ümumiyyətlə ləv edir ki, sən işləyə bilərsən. Və bu harada işləsin? Sağlam adam deyirəm ki, iş tapa bilmir. Qalıb ki, qazilərimiz, qalıb ki, həqiqədən də bu invalidlərimiz, yəni hansılar ki, ayağı yox, əli yox, yəni ki, bir protez verməklə bunu gedib iş tapacaq özünə. Bugün bu nazirliyə rəhbərlik edən şəxsin Sahil Babayevin fəaliyyəti çox ciddi şəkildə tənqid olunur. Yəqin siz də izləyirsiniz Fuad bəy bunu. Siz onun nazir kimi fəaliyyətini necə dəyərləndirirsiniz? Bilirsiniz, yəni ki, mən vaxtı ilə onun haqqında demişdim. Təkcə onu yox, yəni ki, bu cavanlarda təyin olunan nazirlər. Bunlar menecirlərdir. Onlar anlayışı yoxdur rəhbərlik etdiyi sahədən. Yəni, qoyurlar oraya, təyin ediblər və təyin ondan sonra yaxşı, sən təyin olunur oraya. Amma heç olmasa ətrafı, bir müavinləri, işi bilən adamlarla təyin edir, özün təyin edir. Ətrafında da gətirir öz dost danışdığını, qohumlayın, hansılar ki, işi bilmirlər. Amma profesional adamlar olmalı. Bu, gedib xaricdə oxuyub, neçə deyib bilməklə, xaricdə nəsə bir təhsil almaqla deyil. Yenidirəm, işi bilən adam lazımdır, təyin olunsun ki, hansı ki, işi aparacaq. Təsəddüfi adamlardır. Bundan qabaq, təhsil nazirində də təsəddüfi adamlar edir.
hansı sahəni götürsə elə belə deyək, cavan kadrlar menecerlərdir. Yəni ki, profesional o sahədən çıxan adamlar deyil. Çox sağ olun Fatih Bey, təşəkkür edirəm. Sağ olun.